xalis adam olmaq istəyirsən, səndə gərək 3 dənə şey ola. Ədəb nə gözəl şeydir. Ədəb insan olanın nemətidir, intihası, şərəfi, şöhrətidir. İstəsin fəlsəfəyə, məntiqə yol, ədəb əhli ilə otur, ba ədəb ol. Sənin həqiqətə yolunun birinci qapısı ədəbdir. Söz gəlmişəm, bunu da deyim, ədəb başqa şeydir, əxlaq başqa şeydir. Cəmaat bunların tərifini bilmədiyindən çox vaxt deyir, filan kəsin uşağı əxlaqlıdır. Hardan bildin əxlaqlıdır? Adamı görəndə salam verir. Yox, bu ədəbdir, bu hələ əxlaq deyil. Əxlaq insanın xasiyyətinin görünməyən tərəfidir. Hər salam verən səni istəyirmi? Yox. Kiçiliyə görə verdi də bu salam, bu ədəbdir. Əxlaq isə ürəkdən gələn məhəbbət, ürəkdən gələn, daxildən gələn xasiyyətdir. Ədəbli olmaq olar, amma əxlaqlı olmaq çətindir. Ona görə Allah Teala Quranda Peyğəmbərə ədəbli demir, əxlaqlı deyir. Özəlinə əxlaq, əxlaq bütövlü ilə tabedir Həzrəti Peyğəmbərimizə, bütövlü ilə ona tabedir. Əxlaqın ən yüksək mərtəbəsini kəşf eləyib kim? Dünyada bir dənə şəxsiyyət, o da bizim Peyğəmbərimizdir. Ən yüksək əxlaq, gözəl xasiyyət necə olarsa, onu da Peyğəmbər kəşf eləyib. İndi adam olmaq üçün birincisi insana ədəb lazımdır. Bütün görsənən qayda, qanunlara riayət eləmək. Böyük-kiçiklik, dostluq, qardaşlıq, sevgi, məhəbbət, böyük görəndə ayağa qalxmaq, böyün sözünə qulaq asmaq, atasından bir addım da qabağa yeriməmək, anasını sevmək, qucaqlamaq, bunlar ədəbdir. Bu zahiri qanunlara əməl eləmək bizim hamımıza vacibdir. Adam onda olur ədəbli adam. Ədəblini hamı sevəcəkdir. İstəməzsən ədəblini, hamı istəyir ədəblini. Gərək sən ədəbli olasan, adam olmaysın. Adam olmaq da şərtdir ya. Əgər mən adam deyirəmsə, 100 dəfə həccə getsəm faydası yoxdur. Bütün bu namaz qılmaq, Quran oxumaq, oruç tutmaq, sədaqə vermək, bunlar nə üçündür? Adam olmaq üçün. Əgər qıldığım namaz məni adam eləməyibsə, deməli faydasız olubdur. Başı ağrıyan, baş ağrı dərmanı atdı ki, ağrı keçsin, ancaq ağrı keçmədi. Deməli dərman oldu faydasız. İndi namaz qılan, namaz qıldı ki, ədəbli adam olsun, ola bilmədi. Qabiliyyətli, qanacaqlı olsun, ola bilmədi. Deməli namaz ona fayda vermədi. Adam var, Qur'an oxudu, ancaq ədəbli ola bilmədi. Ədəb ona fayda vermədi. Ədəb şərtdir. İkincisi vicdan. Adamın gərək vicdanı ola. Özdə bunlar belə xasiyyət, belə xüsusiyyətdir ki, bütün ömrü ifadə edir. İnsanın adam olmaq üçün gərək vicdanı ola. Vicdansız adam olmur. Vicdan olmalıdır. Vicdan nədir? Allah Qur'an-ı Kərimdə buyurur, vicdan, la uqsimu biyevmil qiyamə və la uqsimu bin nəfsil ləvvamə. Vicdan adamın özünü danlayan bir nəfsidir, bir səsdir insanın içində, bir qüvvədir, bir enerjidir. İnsanın özündədir o. Amma yeri yoxdur. Çünki metafizik varlıqların bədəndə yerin təyin eləmək olmur. Vicdan hardadır? Ürəkdədir, ağıldadır, mədədədir, bilinmir. O bir dənə səsli sənin ruhundadır. O Allahın bir dənə nümayəndəsidir, sənin ruhundadır. Bugün birinə pislik elədin, axşam başını balışa qoyanda bir də görsən içərdən səs gəlir. Gərək bunu eləməyəydin. Ən ədalətli hakim. Allah qiyamət gününə and içir, sonra vicdanı and içir. Niyə?
Deyir necə ki qiyamət günündə mən düzgün hökm verəcəyəm, zərrə qədər nə plus nə minus olmayacaq. Nə müsbət nə mənfi olmayacaq. Həmin o vicdan da ən ədalətli hakimdir. Nə az deyər, nə çox deyər. Sənin bir səhvin oldu, o sənə içərdən deyəcək, gərək bunu belə eləməyəydin.